Qəbələ İdman Klubunun təşkil elədiyi futbol üzrə Qəbələ Kuboku 2-yə yekun vurulub. Qəbələ şəhərini və kəndlərini təmsil edən 10 komandanın qatıldığı, rayon sakinlərinin böyük maraqla qarşıladığı yarış qrup sistemi ilə keçirilib. Görüşlər ev səfər prinsipi ilə təşkil olunub. Hər iki qrupdan iki ən güclü komanda yarım finala vəsiqə qazanıb. Bu mərhələdə Duruca Nici, Mamaylı isə Hacıalını məğlub edərək adını finala yazdırıb. Qəbələ İdman Klubunun Böyük Əmli Stadionunda təşkil olunan həll edici qarşılaşma gərgin mübarizə şəraitində keçib və həyəcanlı anlarla yadda qalıb. Peşəkar futbolçu Ruslan Hüseynovun idarə elədiyi maçda çoxsaylı gol imkanlarının yalnız birindən yararlanılıb. 40-cı dəqiqədə Durucanın hücumçusu Ağil Məmmədiyarov rəqib qapısına yol tapmaqla azarkeşlərini sevindirib. İkinci hissə ilə bu hesabla başa çatıb. Komandalar ikinci yarıda da meydana böyük əzmdən çıxıblar. Lakin qarşılıqlı hücumlar heç bir nəticə vermədiyindən hesab dəyişməz qalıb. 90-cı dəqiqədə Mamaylının oyuncusu Nurlan Ağayev köbud oyuna görə meydandan qovulub. Duruca rəqib komandanın azlıqda qalması şansından da istifadə edə bilməyib və birinci hissədə vurduğu yeganə qolundan kifayətlənməli olub. Beləliklə, hər iki tərəfin qələbiyə layiq oyun nümayiş etdirməsinə baxmayaraq, daha az səhvə yol verən Duruca Qəbələ Kuboku 2-nin qalibi olub. İkinci yeri Mamaylı, üçüncü yeri isə Hacıalılı komandalar tutub. Final oyunundan sonra ateş və şanlıq olub. Mükafatçıların təltif edilməsi mərasimi keçirilib. Birinci yerin sahibinə mükafatlarını Qəbələ İdman Klubunun koordinatoru Səbuhi Qarayevlə yanaşı Şəhid Polkovnik Leytinant, Vətən Müharibəsi Qəhrəmanı Əfqan Abdurrəhmanovun oğlu Əlibəy Abdurrəhmanov təqdim edib. Qalib Duruca komandasına medal, diplom və kubokdan əlavə pul mükafatı da təqdim olunub. Xatırladaq ki, Qəbələ Kuboku 1-in qalibi Soltan Nuxa komandası olmuşdu. Bugün də final oyunu idi. Yəni, finalda hər iki komanda qalibiyyətə layiq idi. Yəni, layiq olanda kubokun sahibi oldu. Güclü olan apardı. Təbrik edirəm Durucu komandasını da. Çempionat mərhələsində neçə komanda iştirak eləmişdi? 10 komanda iştirak eləmişdi. Biz B qrupundan lider kimi çıxmışdıq. Star Petrol keyfiyyətli avtomobil yanacağının tək ünvanı. Yolunuzu buradan salsanız sizi yalnız uğur gözləyir. Şirkətin Qəbələ şəhərində, o cümlədən rayonun Hacıalılı və Nuhurquşlar kəndlərində fəaliyyət göstərən filiallarında arzu edən sürücülərə bonus kartı təqdim olunur. Sürücülər həmin kartı əldə etdikdə avtomobilin yanacaq çəninə doldurulan yanacağa ödənilən vəsaitin 1,2% onlara geri qaytarılır. Star Petrol zamanın parlaq ulduzudur. Enerjini onlar alan avtomobilin gücü heç vaxt tükənmir. Çünki Star Petrol onun at qüvvəsinə yenidən təkan verir. Yanacağı buradan alın, keyfiyyətindən razı qalın.